Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda avtomobillər texniki baxışdan keçirilərkən utilizasiya haqqı ödənəcək. Bu barədə Trend və Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri Sadiq Qurbanov bildirib ki, bununla bağlı məsələ istehsalat və məişət tullantıları haqqında qanuna edilən dəyişikliklərdə əksini tapıb. O qeyd edib ki, utilizasiya rüsumu utilizasiya fonduna köçürüləcək. Rüsumun məbləği hələ bəlli deyil. Qanuna dəyişikliklər 27 iyul 2023-cü il tarixində Prezident İlham Əliyev tərəfindən təsdiq edilib və qanunun tətbiqi ilə bağlı müvafiq qurumlar tərəfindən norma və qaydalar hazırlanır. Qanunun 2024-cü il sentyabrın 1-dən qüvvəyə minməsi nəzərdə tutulur.